Sabahınız xeyir gənclər. Yenə studiyamızın sərhədlərini aşıb bugünkü magi sizə səyyar formada təqdim edirik. Bugün də istedadlı, maraqlı, fərqli gəncləri tanımaq imkanımız olacaq. Biz başladıq. На рисунках красок акварель нам подарит солнечное лето. Встретив новый день, смело мы пойдем, отпуская голубей бумажных. Пусть горят на небе звезды, как и прежде, и летят над миром ангелы. Надежды, крылья веры и любви раскрыть, они спешат, чтобы принести нам благую весть. Gənclər və İdman Nazirliyi, MDB ölkələrinin Dövlətlərarası Humanitar Əməkdaşlıq Fondu və DAN Beynəlmiləlçi Gənclər İctimai Birliyinin birgə təşkilatçılığı ilə paytaxtımızda əlilliyi olan gənclərin Şərq Nağılı Beynəlxalq Yaradıcılıq Festivalı keçirilir və festivaldan ən gözəl görüntüləri sizə gəncliyin güzgüsü MAG təqdim edir. Əziz tədbir iştirakçıları, hörmətli qonaqlar, dövlət rəsmiləri, əziz dostlar, mən sizin hamınızı Şərq Nağılı Festivalında salamlayıram və tədbirimizin Müstəqil Dövlətlər Birliyi çərçivəsində keçirilən beynəlxalq tədbir olduğu üçün çıxışımı rus dilində davam etmək istəyirəm. Дорогие друзья, разрешите вас всех поприветствовать. Əziz dostlar, sizi 50-yə olan gənclərin Şərq Nağılı Festivalında salamlayıram. Çox sevindirici haldır ki, bu festival ənənəvi hal alıb. Düşünürəm ki, bu istedadı olan gənclər üçün yeni platformadır. Müxtəlif ölkələrdən olan bacarıqlı gənclər tanış olur, yeni dostluqlar qazanır, təcrübə mübadiləsi aparırlar. Bütün bu təşkilatçılıq, əlilliyi olan istedadlı gənclərin inkişafına yönəlib. Солнце угай широким, уже посколы травы буйной головки. Вечер им спевает песню соловьину, а в думках у меня только ты. Кришталевая вода, крижана водиця, заручила нас вона, ось мені не спиться. Кришталевою водою не загасиш полум'я,
як щастерненько палає, видно вогни ще здаля. Bu dəfə Şərq nağılının iştirakçıları 7 ölkənin gəncləridir. Rusiya, Belarus, Ukrayna, Moldova, Litva və Gürcüstandan qonaqlarımız var və hər biri də bir-birindən daha yaradıcı və istedadlıdırlar. Əgər siz festivalda iştirak edə bilməmisinizsə, təəssüflənməyin, çünki onların bacarıqlarını sizə biz göstərəcəyik. Много ли, мало ли, о чем мечтали мы с моим осенним дождем? Мало ли, много ли, днями тревогами я настаю на своем. Вынесу, выстою, песню свою спою, но не с тобой вдвоем. Сильная, смелая, как лебедь белая, я становлюсь на крыло. Сложно ли, просто ли, зимами, веснами все, что болело, прошло. Как вам фестиваль? Фестиваль нечего, хошунса гелиш. Вам понравится или нет? Если честно, мне очень нравится этот фестиваль. Я на первый раз. Çok hoşuma geldi. İlk defa iştirak edirəm. Çalışacağım ifamı ilə təqdim edim ki, mahnının mənasını hamıya çatdıra bilim. Bəs siz necə, festivalı bəyəndiniz? Я скажу, что это уникальный фестиваль, таких немного фестивалей. Bu möhtəşəmdir. Ən əsası əllərin tək idmanda deyil, incəsənətdə də istedadlı olduqlarını göstərir. Festivalın əsas fərqi də budur. Sizin çıxışınız hər kəsdə maraq oyatdı. Bu haqda nə deyə bilərsiniz? Bizim rəqsimiz tək fiziki hərəkətlərdən ibarət deyil. Onun mənası çox böyüdü. Biz insanın ruhunu göstərməyə çalışmışıq. Əgər bəyənildisə, deməli məqsədimizə çatmışıq. Mən istəyirəm ki, insanlar səsimi eşitsinlər. Onlar görsünlər ki, əlil arabası heç nəyə əngəl deyil. Əsas istəmək, arzulamaq və məqsədə doğru getməkdir. Mən pozitiv insanım, problemlərimi heç kəsə hiss etdirmirəm. Bilirəm ki, nə olur olsun, dözümlü olmalı və irəli getməliyim.
Bu festival əsl gənclər bayramıdır. Hazırda burada 300 nəfər iştirak edir. 100-dən artıq gənc isə xarici ölkə vətəndaşıdır. Ümumiyyətlə Şərq nağılı əlilliyi olan gənclərin, yaradıcı gənclərin əsl fürsətidir. Eyni zamanda da ölkələr arasındakı dostluq əlaqələrinin möhkəmlənməsinə xidmət edir. Gülərə xanım, layihənin ideyası, ona dəstək və onun təşkilatçılığı haqqında ümumən nə deyə bilərsiniz? Bilirsiniz, bax, bu festival ikinci dəfə keçirilir Azərbaycanda və çox gözəl keçirilir, çox gözəl nəticələr də verir. Və mən öz tərəfimdən, o gənclər tərəfindən, təşkilatlar tərəfindən Gənclər İdman Nazirliyinə böyük, dərin minnətdarımı bildirmək istəyirəm ki, onlar bizi həmişə dəstəkləyən kimi bu layihədə də bu təşəbbüsümüzü də dəstəklədilər və bu illəri ilk dəfə dövlətlər arası humanitar əməkdaşlıq fondu qoşuldu və elə bil maliyyə dəstəyi onlar da verdilər. Ona görə də 100 nəfər, 105 nəfər xarici dövlətlərdən gələn qonağımız oldu. Müxtəlif əlilliyi olan gənclərdir. Amma hamısını birləşdirən bir ideyadır ki, əgər biz bu dünyaya gəlmişiksə, deməli Allah bizi nə cür yaradıbsa, bizim hüquqlarımız bərabərdir. Biz hamımız yaşama hüququmuz var, hamımızın ailədə yaşama hüququmuz var, sevib-sevilmək hüququmuz var və ona görə bax, mən baxıram, onların necə gözləri yanır, necə onlar gülürlər, necə onlar dost olurlar. Ona görə bir daha da təşəkkürümü bildirmək istəyirəm dəstək verənlərə ki, böyük iş görürlər. Bəs bu festivalın cəmiyyətə ötürdüyü ən dəyərli mesajı hansı hesab eləyirsiniz, Gülərə xanım? Bilirsiniz, mən düzdür, 3 il fasilə oldu, amma planlaşdırılırdı ki, bu ənənəvi bir festival olsun, hər il keçirilən festival olsun. Təəssüflər olsun ki, o illər keçirə bilmədik, amma məsələn 2017-ci ilə planlaşdırılır. Və bilirsiniz, o ikinci sualınız ki, nə verir bizim gənclərə, mən bayaq dedim ki, özlərinə inam verir. Onlar başa düşürlər ki, onlar bacarırlar. Yəni, onlar üçün məhdudiyyət yoxdur. Düzdür, əlbəttə ki, hər insan üçün, bax, heç əlilliyi olmasın. Hər birimiz üçün hansısa məhdudiyyətlər var, düzdür mü? Və deyəndə ki, sağlamlıq imkanları məhdud, mən oyuna razılaşmıram. Mən həmişə nümunə gətirirəm, hətta öz tələbələrimə də nümunə gətirirəm ki, o deyirlər əlil insandır, amma mən məsələn o eynəyimi çıxartsam, mən də bir növ əlil oluram. Ona görə ki, nə oxuya bilirəm, nə yaza bilirəm. Amma o adamlara dəstək olmaq lazımdır. Onlara da şərait yaradılsa, onlara da imkanlar verilsə, öz məharətlərini göstərmək, öz biliklərini, bacarıqlarını göstərmək, hər şey yaxşı olacaq. Festival çərçivəsində iştirakçı ölkələrin təmsilçilərinin kompozisiyaları, mahnı və rəqs nömrələri təqdim olunur. Hamısı da böyük coşqu ilə qarşılanır. Bu bir daha sübut eləyir ki, fiziki məhdudiyyət heç bir zaman əngəl deyil.
Şərq nağlində müsabiqə proqramları, ustad dərsləri, ekskursiyalar, dəyirmi masalar da təşkil olunub. Bu sadəcə istedad nümayişi deyil, eyni zamanda gənclərin fikir mübadiləsidir və fiziki məhdudiyyətli gəncləri bu şəkildə bir araya toplamaq çox gözəl təşəbbüsdür. Biz də maq olaraq daim Azərbaycan gəncliyinin yanındayıq. Gəlin bugünkü performansınızdan danışaq. Но у меня номер это с напарником моим, с Данилом Анастасиным. Мен чыгышыма хәмкарымла бергә идерәм. Хадисә психи хастаханада баш берер. Без göstermek istəyirik ki, harda olmasından asılı olmayaraq insanın hər şey etməyə haqqı var. У меня драматический номер. Mənim nömrəm dramatikdir. Yenidən həyata qayıdışı göstərir. Bütün əngəllərə rəğmən insan həyatı sevir və yaşayır. Bəs festival necə? Xoşunuza gəlir? Ой, фестиваль прекрасный, особенно когда мы прилетели в аэропорт из Москвы. Festival möhtəşəmdir. Hələ hava limanına inəndə şərq abu havası məni bürüdü. Milli geyimləriniz, musiqiniz, şəhər, hamısı əladır. Təşkilatçılıq yüksək səviyyədədir. Mənim də xoşuma gəldi. Bura ikinci dəfədir gəlirəm. Xeyli dəyişiklik var. Hamı bizə çox yaxşı kömək edir. Burada yeni insanlar tanıdınız. Onlar haqqında nə deyə bilərsiniz? И всегда с ними время провожу. Mən həmişə ilk olaraq könüllərlə tanış oluram. Günümü demək olar ki, onlarla keçirirəm. Moldovadan, Rusiyadan, Belarusdan olan iştirakçılarla dostluq etməyə başlamışıq. Buna görə şadam. Много знакомств, и мы счастливы. Tamaşaçılara hər hansı mesajınız varmı? Я хочу сказать о том, что bu festival onu göstərir ki, necə istedadlı insanlar var. Onlar arasında fərq yoxdur. Hamı bacarıqlıdır, dostcanlıdır. Hamı çalışır ki, sən rahat olub öz istedadını göstərəsən. İnsanlar təkcə fiziki yox, həm də ruhunu tərbiyələndirməlidir. Bu festivalda nə qədər gənc özünü kəşf elədi. Məndə də belə istedad var, mən də çalışıb növbəti festivallara qatıla bilərəm, dedi. Festivalın son günündə gənclər üçün əyləncəli bir gecə təşkil olunub. Bir neçə gündür fikir mübadələri aparan, dostluqlar quran gənclər bu günlərini əyləncəyə sərf ediblər. Biz niyə bu enerjidən kənarda qalmalıyıq? Bizə qoşulun, maqlar! Посмотри в мои глаза, ветер свет еще далек. Посмотри в мои глаза, ты не будешь одинок. Я тобой живу, а ты словно птица в синем небе разлетаемся. Ты прости меня за все мечты несмелые. Фестивал на Джекичи. Mən heyrətləndim. Çox gözəl keçir. Bu əsl nağıldır. Mən xalqımızın qonaqpərvərliyinə heyranam. İlk dəfədir Bakıdayam və buna görə xoşbəxtəm. Bunu sizdən eşitməyimə şadam. Bəs cəmiyyətə ötürmək istədiyiniz hər hansı bir mesaj varmı? Mədəniyyətin bütün növləri ölkə və xalqları birləşdirir. Baxın, görün burada nə gözəl atmosfer var. Dostluq, sülh, bu əladır. Mən hamını, bütün gənclərə yaradıcılıqla məşğul olmağa dəvət edirəm. Let's play.
Daha gösterdi ki ne kadar yaradıcı, istedadlı gençler var. Hemçin onu sübut elədi ki, əlilliyi olmaq bədbəxtlik deyil. İnsan bütün çətinliklərin üstəsindən gəlib xoşbəxt ola bilər. Yetər ki, istəyək gənclər. Onda bunda şundadır, şunda onda bundadır. Mavi boncuk kimdesi, benim gönlüm ondadır. Onda bunda şundadır, şunda onda bundadır. Mavi boncuk kimdesi, benim gönlüm ondadır. Her yana çaktım, gel alım, maralım. Ahır gelip seni taptım, gel alım, maralım. Aman aman ey, kaşık aman ey, gel alım, maralım. Gözler, aşırma gözler.
hanımı ipe yaparıp tezli giden toy elesin. Oy hanımı ipe yaparıp tezli giden toy elesin. Seni de cemmen alarım, ben de bir bey olarım. Seni de cemmen alarım, ben de bir bey olarım. Bulvar var var, bulvar bir amma, bulvar gelerem. Bilirem gelersem, bile bile yarımsan. Bile bile canımsan. Bahardı yurdum Azerbaycan. Çınardı yurdum Azerbaycan. Sensen eşkim zaferim, çağlayan Kür Hazarim, güneşli al seherim Azerbaycan. Sensen eşkim zaferim, çağlayan Kür Hazarim, güneşli al seherim Azerbaycan. Sağollaşma vaxtıdır gənclər. Bugün enerji dolu, istedadlı, pozitiv gəncləri sizə təqdim etdik. Siz də qonağımız ola bilərsiniz. Qoy müasir, bacarıqlı, istedadlı Azərbaycan gəncini hamı tanısın. Və bugünlük bu qədər. Görüşərik.